artırılmış reallık ve virtual reallık. Düşünün ki şagirdlerinizle birlikte ayın səthində ayın quruluşu haqqında dərs keçirsiniz və yaxud bir vulkanın kənarında dayanıb vulkanın partlamasını müşahidə edirsiniz. Dərsləri bu formada təşkil etmək şagirdlər üçün necə də maraqlı olardı, deyilmi? Real həyatda bu kimi fəaliyyətlər müəllim üçün həyata keçirilməsi mümkünsüz olan fəaliyyətlərdir. Günümüzdə müasir texnologiyaların təhsildə tətbiqi öyrənən və öyrədənlər üçün əvvəllər mümkün olmayan yeni imkanlar yaradır. Belə ki, tarixi müharibələrin döyüşçüsü və ya Marsa gedən raketin pilotu rolunda belə olmaq mümkündür. Yuxarıda qeyd olunan və bənzər kateqoriyalardan olan fəaliyyətlərin icra olunmasında innovativ təhsil alətləri kimi artırılmış reallıq və virtual reallıq tətbiq etmələrindən geniş istifadə edilir. Gəlin artırılmış reallıq və virtual reallıq texnologiyası ilə daha yaxından tanış olaq. Bunun üçün mobil qurğularda çalışan Quiver proqramına baxaq. Quiver tətbiq etməsi aşağı yaş qruplarında rənglərlə bağlı mövzuların tədrisində istifadə olunur. Tətbiq etməni Play Store və App Store-dan ödənişsiz yükləmək mümkündür. Tətbiq etməni və posterləri yükləmək üçün quivervision.com saytından istifadə edə bilərsiniz. İndi isə proqramın necə işləməsinə baxaq. İndi sizinlə baxacağımız nümunə Quiver proqramında avtomobil posterinin artırılmış reallığa çevrilməsinə aid bir nümunədir. Gördüyünüz posterlər Quiver proqramının saytından yüklənib çap edilmişdi. İlk növbədə saytdan rəngsiz formada çap edilən posteri rəngləyək. Daha sonra proqramı açaq və kameranı posterə tərəf tutaq. Bu zaman posterin bütöv formada ekranda əks olunduğuna əmin olmaq lazımdır. Ekranda da gördüyünüz kimi, avtomobil bizim rənglədiyimiz rənglərlə canlanıb və bizim toxunuşlarımıza reaksiya verir. Yəni, poster artıq artırılmış reallığa çevrilib. Burada verilmiş düymələr interaktivlik üçün nəzərdə tutulub. O düymələr vasitəsilə avtomobilin işıqlarını yandırmaq, yolunu dəyişmək, siqnal vermək mümkündür. Başqa bir nümunəyə baxaq. Telefonda və ya planşetdə Quiver proqramını açıb posterə tərəf tuturuq. Gördüyünüz kimi dinozavr canlandı və bizim əl hərəkətlərimizə reaksiya verir. Quiver proqramı artırılmış reallığa aid sadə nümunələrdən biridir. Artırılmış reallıq, ətrafımızdaki dünyada hiss etdiyimiz fiziki elementləri kompüter mənşəli səs, video, grafika, GPS məlumatları ilə sintez etməklə virtual dünya ilə real aləmi özündə birləşdirən müasir texnologiyadır. Gəlin artırılmış reallığın xüsusiyyətlərinə nəzər salaq. Virtual və real obyektlərin real mühitdə birləşməsi. Biz artıq bəzi nümunələrdə bunun şahidi olduq. Həqiqi mühitdə virtual və real obyektlərin birləşməsi artırılmış reallıq üçün ən xarakterik xüsusiyyətdir. Arxa planda real mühitdən istifadə edərək müxtəlif virtual obyektlərin mətn, audio, video, dəstəkləyici materiallara link, 3D obyektlər və s. yerləşdirilməsi artırılmış reallıq konsepsiyasının əsasını təşkil edir. İnformasiyanın müxtəlif duyğu üzvləri vasitəsilə qəbul edilməsi. Artırılmış reallığın digər xarakterik xüsusiyyətlərindən biri, artırılmış reallıq tətbiq etmələrində real mühitə əlavə edilmiş virtual obyektlərin bir çox duyğu orqanlarına yönəldiləcək şəkildə tənzimlənməsidir. Öyrənənlər öyrənmə mühiti ilə qarşılıqlı əlaqə qura, ekrana toxuna, səs effektlərini eşidə və hətta virtual obyektlərin ləzzətini aşkar edə bilərlər. Mobillik. Bugün demək olar ki, hər evdə ağıllı telefon və planşet kimi texnoloji cihazların olması və bu cihazların gündəlik həyatımızda olması artırılmış reallıq tətbiq etmələrinin hər yerdə və istənilən vaxt istifadəsinə imkan yaradır. Cəlbedicilik. Artırılmış reallıq tətbiq etmələrində istifadə olunan virtual obyektlər və 3D animasiyalar öyrənənlərin diqqətini cəlb edir və bu, onların təlim mühitində iştirak etmək istəklərini daha da artırır. Reallıq hissi. Artırılmış reallıq texnologiyası hər hansı obyektə reallıq effekti verir. Məsələn, şagirdlər artırılmış reallıq vasitəsilə səma cisimlərini izləyərkən real mühitdə olduqlarını hiss edirlər. İnteraktivlik. Artırılmış reallıq texnologiyasının başqa bir xarakterik xüsusiyyəti interaktivlikdir. Bu texnologiya ilə öyrənənlər real dünyadan uzaqlaşa və virtual obyektlərlə qarşılıqlı əlaqə qura bilirlər. Həssas toxunuş. Artırılmış reallıq texnologiyasının ən xarakterik xüsusiyyətlərindən biri olan sensor toxunuş vasitəsilə öyrənənlər tətbiqdən istifadə edərkən öz əlləri və bədənlərindən gəzinti, düzgün istiqamət tapmaq və s. istifadə edərək tətbiqlə qarşılıqlı əlaqə qura
və hərəkətlərinə uyğun nəticə ala bilərlər. Artırılmış reallıq məzmununu nümayiş etdirmək üçün istifadə edilən qurğuları 3 kateqoriyada qruplaşdırmaq olar. 1. Mobil qurğular, telefonlar, planşetlər. 2. Stasionar qurğular, yerlər. 3. Tavana bərkidilən qurğular. Tavana bərkidilən qurğuların qiymətlərinin baha olmasına görə, onlardan çox nadir hallarda istifadə edilir. Mobil və stasionar qurğuların mikrofon, kamera, GPS kimi funksiyalarının olması, asanlıqla daşına bilməsi və hər kəs üçün əl çatanlığı, onların məktəbdə istifadə edilən artırılmış reallıq fəaliyyətlərinin bir çoxunda istifadə edilməsinə səbəb olur. Gördüyünüz qurğu qum qutusu adlanır. Qum qutusu stasionar artırılmış reallıq qurğuları kateqoriyasına aiddir. Qurğu qumun yerləşdiyi qutudan, yuxarıdan qumun üzərinə görüntü əks etdirən proyektordan və xüsusi proqram təminatı yazılmış kompüterdən ibarətdir. İstifadəçi qumun fiziki vəziyyətini dəyişdikcə, xüsusi proqram təminatı bu hündürlük fərqini müəyyən edir və ona uyğun hündürlük və ya dərinliyin təsvir olunduğu rəngləri dəyişir. Artırılmış reallıq proqramları həm də iş prinsiplərinə görə qruplaşdırılır. İş prinsiplərinə görə artırılmış reallıq proqramlarını iki qrupa ayırmaq olar. GPS məlumatı ilə işləyən və nişan əsasında işləyən. Bəzi artırılmış reallıq tətbiq etmələri istifadəçinin mobil qurğusunun GPS məlumatlarına əsasən əvvəlcə onun olduğu yeri və vəziyyəti müəyyən edir. Daha sonra artırılmış reallığın virtual reallıq hissəsini ətraf mühitdə olan mövcud reallığın üzərinə əlavə edir. Digər bir qrup artırılmış reallıq tətbiq etmələri isə nişana əsasən işləyir. Bu zaman artırılmış reallıq tətbiq etməsinin işə düşməsi üçün əvvəlcədən şəkil və ya hansısa qrafik təsvir istiqamətində artırılmış reallıq tətbiq etməsi yönləndirilir. Bu nişan hansısa bir şəkil və ya QR kod ola bilər. Tətbiq etmə müəyyən edilmiş qrafik təsviri tanıdıqdan sonra artırılmış reallığı canlandırır. Virtual reallıq dedikdə kompüter və ya rəqəmsal qurğulardan istifadə etməklə yaradılmış reallıq nəzərdə tutulur. Bu zaman hər hansı məlumatı sizə ötürən qurğu, eynək, dəbilqə və s. vasitəsilə istifadəçi 3D dünyaya səyahət edir. Artırılmış reallıq, real həyat elementlərinin üzərinə müxtəlif ünsürlər əlavə edilməklə əldə olunursa, virtual reallıq adından da göründüyü kimi yalnız virtual olaraq mövcuddur. Virtual reallıq tətbiq etmələrinə Google Expedition-ı nümunə göstərə bilərik. Google Expedition, Google tərəfindən təqdim olunan artırılmış reallıq və virtual reallıq alətidir. Artırılmış reallıq və virtual reallıq texnologiyalarının sistem dərslərində, ümumilikdə təhsil prosesində istifadəsinin bir neçə xüsusiyyətini nəzərdən keçirək. Artırılmış reallıq və virtual reallıq texnologiyalarından istifadə, dərsi şagirdlər üçün daha maraqlı və cəlb edicidir. Nəticədə şagirdlər dərsdə daha həvəsli iştirak edirlər. Artırılmış reallıqla verilən məlumat uşaqlar üçün maraqlı olduğuna görə, bu vasitələrlə əldə edilən biliklər daha uzun müddət yaddaşda qalır. Eyni zamanda artırılmış reallıq və virtual reallıq texnologiyaları məlumatı şagirdə müxtəlif formalarda, səs, görüntü və s. formatlarda təqdim edir. Sistem əsaslı dərslərdə müxtəlif fəaliyyətlərin təşkilində müəyyən təcrübələrin aparılmasına və nəticələrin tədqiq edilməsinə ehtiyac duyulur. Bu zaman müəyyən avadanlıq və resursların əl çatan olmaması, yanğın, elektrik gərginliyi, kimyəvi maddələrlə iş və s. kimi riskli fəaliyyətlər görülməli olan işləri məhdudlaşdırır. Virtual reallıq, artırılmış reallıq tətbiqlərindən istifadə, sinif otağında texniki və kimyəvi təhlükəsiz mühiti təmin etməklə bu fəaliyyətlərin yerinə yetirilməsinə dəstək verir. Sinif otaqlarında virtual reallıq və artırılmış reallıq tətbiqlərindən istifadə müəyyən xərcləri azaldır. Belə ki, hər layihəyə uyğun resurs təminatı həm vaxt, həm maddi xərc tələb edir. Sinif otaqlarının qısa müddət ərzində tam təminatlı laboratoriya avadanlıqları ilə təmin edilməsi çox real görünməsə də, virtual reallıq və artırılmış reallıq tətbiqləri müəyyən müddət üçün bu ehtiyacları ödəyə bilər. Biologiya və tibbi araşdırmalarla bağlı STEM layihələrində etik qaydaların, insan və heyvan hüquqlarının gözlənilməsi vacibdir. Bəzən bu prosedurlar müəyyən hüquqi sənədləşmələri də tələb edir. Virtual reallıq və artırılmış reallıq tətbiqləri şagirdlərə əziyyətsiz və etik mühitdə bir çox təcrübələrə cəlb olunma imkanı verir. Virtual reallıq və artırılmış reallıq tətbiqləri şagirdlərə planetlər arası səyahət, canlıların daxili orqanlarının tədqiqi, hətta elektron rolunda çıxış edərək atomun daxilində gəzişmək, qan hüceyrəsinə dönüb insan orqanizmini dolaşmaq,
planetlərə səyahət etmək kimi imkanlar yaradır. Gəlin növbəti artırılmış reallıq aləti ilə tanış olaq. Space 4D adlanan bu proqramı Play Store və App Store-dan ödənişsiz olaraq yükləyə bilərsiniz. Daha sonra isə proqramı işə salmaq üçün posterlərini internetdən yükləyib çap etmək lazımdır. Proqramı açıb mobil qurğunun kamerasını posterin üzərinə tutaq. Bu zaman posterlərdəki təsvirlər artırılmış reallığa çevrilir. Məsələn, indi Venera planetinə məxsus posteri kameranın önünə yerləşdirək. Gördüyünüz kimi Venera planetinə uyğun artırılmış reallıq işə düşdü. Hətta artırılmış reallıq bizim əl hərəkətlərimizə də reaksiya verir. Eyni zamanda proqramda verilmiş yardımcı düymələr sizə Günəş sistemindəki planetlər, onların hərəkətləri, peykləri və digər xüsusiyyətləri haqqında məlumat almağa kömək edəcək. Şagirdlər tədqiqat əsaslı öyrənmə zamanı öz tədqiqatlarının nəticələrini müxtəlif formalarda təqdim edirlər. Artırılmış reallıq şagirdlərə öz tədqiqatlarının nəticəsini yeni bir formada təqdim etmə imkanı yaradır. Sinifimizdə oxuyan şagird hansısa bir mövzuda hekayə yazıb. Bu zaman şagird YoPuppet tətbiq etməsindən istifadə etməklə öz hekayəsini fərqli bir formatda təqdim edə bilər. Təhsil üçün yaratdığı bütün imkanlarla yanaşı, təhsildə artırılmış reallıq və virtual reallıq nümunələrindən istifadə, müəllimdən dərsi dəqiq planlaşdırmasını tələb edir. Artırılmış reallıqdan istifadə, dərsin məqsədinin əldə olunmasına xidmət etməlidir. Bu zaman artırılmış reallıq tətbiq etməsi ilə görüləcək işlər diqqətlə seçilməli, dərsin hansı hissəsində və necə istifadə olunacağı, dərsin ümumi məqsədinin əldə olunmasına necə xidmət edəcəyi düşünülməlidir. Əks halda artırılmış reallıq tətbiq etməsindən istifadə, şagirdlər üçün əyləncədən başqa heç bir əhəmiyyət kəsb etməyəcək.